En esas oldu ki biz insan bazen bunu diyende insanlar düzgün başa düşmürler. O adamlar ki devleti idare etmeye iddialıdılar. Onların kim olduğunu halka çattırmak hamının borcudur. Bakın tesevvür edin. Milli Şura özüne demel ana müxalifet deyir. Ve geri gelmişken yakın ki belə de var. Yani əslinə qalsa müxalifet o gündədir ki elə Milli Şura kimi ana müxalifeti var. Ve Milli Şuranın iki aparıcı şəxsi deyir ki Türkiyə Minsk qrupunun həmsədriydi. Sonra deyir Heydar Əliyev Türkiyəni çıxartdı. Fransa'nı getirdi. Yani insan ne kadar məsuliyyetsiz, ne kadar savadsız olmalıdır ki. Üstelik yine de deyirim, hatta sen savadsız olsun da məsuliyyetin olsun. Türkiye'ni koyardılar mı Minsk grubunun həmsədri olsun? Hiç imkan verirdiler mi öyle şey? Axı Minsk grubunun yaradılmağı prosesi hamımızın gözünün qabağında olub. Bu elə bir keçmiş uzaq tarix deyil ki bunu kimsə unutsun. Yəni cəmiyyəti bu məsələdə aldatmaq mümkün deyil. O adamların hakimiyyətə gəlmək iddialarına gəlincə IT sahəsində, informasiya texnologiyaları, proqramlaşdırma sahəsində sandbox deyilən bir anlayış var. Sandbox nədir? Qum yeşiyi, necə ki uşaqlar üçün oynamağa bir qum yeşiyi olur, ayrılır ki orada oynasınlar. Kompüterə və yaxud telefona yeni bir proqram yükləyəndə sən bilmirsən bu nədir, bəlkə virus var, bəlkə bu kompüterə ziyan vuracaq. Onu həmin o sandbox rejimində açırsan ki, kompüterin əsas proqram təminatında işə düşməsin. Bir növ qum yeşiyinin içində, qutunun içində işləsin. Əgər ziyan vursa da ora vursun, dağıtsa da oranı dağıtsın, biləsən ki bu nə proqramıymış. İndi bizim dövlətin axı o sandbox rejimi yoxdur ki, bu adamları həmin o rejimdə hakimiyyətə gətirəsən, göstərəsən ki, ay insanlar, ay xalq, ay cəmiyyət, baxın bu adamlar hakimiyyətə gəlsələr belə ziyanlar vura bilərlər. İşdir şayət belə bir şey olsa, onlar bu ziyanı real dövlətə, real xalqa vuracaqlar. Yəni bizim bir virtual mühitimiz yoxdur ki, onları orada misal üçün gətirək, göstərək ki, baxın bunlar gəlsə belə olacaq. Ona görə ən yaxşısı belə eksperimentlər eləməmək və hətta bəyanatının belə məsuliyyətini anlamayan adama dövlət idarəçiliyini tapışırmamaqdır. Çünki kifayət qədər məşhur misaldır, yox bir də mən təkrarlayım. Platon soruşurdu ki, dövlət əsərində, yəni ayaqqabını peşəkar olmayan pinəçiyə heç kim yamatmaq istəməz. Deyərsən ki, mən bu ayaqqabını geyirəm, bunun işini bilməyən adama necə yamadım? Yaxşı, bəs dövlətin idarəçiliyi bir ayaqqabı qədər vacib iş deyilmi ki, bunu hər yoldan keçənə həvalə edirik? Yeri gəlmişkən Afina demokratiyasını tənqid edərkən yazırdı. Bax, biz də bu məntiqlə yanaşmalıyıq ki, elementar bəyanatının məsuliyyətini anlamayan, yaxın tarixi, hər kəsin gözünün qabağında olan prosesi təhrif eləyən insanlara dövlət idarəçiliyini hansı ağılla etibar eləmək olar? Yaxşı olar ki, onlar elə blogerliklər ilə məşğul olsunlar. Və sülh sazişindən bağlı problemlərimiz. Təbiidir ki, çox istəyərdik ki, bu il bu məsələ yekunlaşsın. Bəs nə qalsa elə bir ciddi vanicilik də yoxdur. Yəni, ortaya bazı prinsiplər qoyuldu. Ermənistan biraz tərəddüd eləyəndən sonra razılaşdı. Sonra gətirdilər Minsk qrupunu saldılar ki, bu Minsk qrupu çərçivəsində olmalıdır. Qarabağın statusu məsələsini saldılar. Ondan sonraki dövrdə Qarabağ ermənilərinin təhlükəsizliyi məsələsini atdılar. Və hətta Simonyan deyirdi ki, biz bu məsələləri qoymasaydıq indiyə kimi 3-4 dəfə sülh sazişi imzalana bilərdi. İndi onların hamısı gündəlikdən çıxıb. 3 problem qalıb. Birinci təhlükə deməli dövlətlərin ərazi bütövlüyünü qəbul eləyirik. Bunlar rəqəmlə istəyirlər, göstərsinlər. Hələ delimitasiya bitməyib, hələ dəqiqləşdirə bilməmişik. Cənab prezident deyir, hətta bəzi yerlərdə inzibati sərhədlər də yoxdur. Delimitasiya bitsin, baxaq görək 29 onda 8 olur, onda 7 olur. Bəlkə biraz artıq oldu. Burada rəqəm göstərməyə nə ehtiyac var? Yaxud hansı xəritə ilə aparılmalıdır? Deyirdilər ki, mütləq 1975-ci il xəritəsi əsas götürülməlidir. Sonradan Granada'da yazdılar ki, son illərin xəritəsi. İndi 76-cı il xəritəsi və 69-cu il xəritəsi əsas götürülüb. Proses başlayıb, ancaq ola bilər ki, axıra qədər onunla getmək mümkün olmasın. Burada bir şeydə təkid eləməyə nə ehtiyac var? Və nəhayət üçüncü məsələ, kommunikasiyanın açılması. Deyir ki, suverenlik bərabərlik və qarşılıqlılıq əsasında olmalıdır. Yəni, elementar ortada bir şey var və bizimkilər də bunu başa düşməlidir.
Naxçıvandan Azərbaycana gələn adamla, yaxud yüklə, Ermənistandan Çinə gidən adamın yaxud yükün statusu eyni ola bilməz. Bəli. Burada bərabərlik ola bilməz. Bəli. Ona görə Kaliningrad modeli deyirik ki, müəyyən, çünki maniyyəsiz keçid məsələsi də var ki, o da nəzərdə tutulub. Yəni, burada çətin nə var ki, ermənilər burada təkid eləyirlər və bizimkilər də deyirlər ki, sülhü niyə gecikdirirsən, niyə imzalamaq istəmirsən, hətta günahkar yenə bizi çıxardırlar. Və sonra burada da maraqlı bir şey də var. Baxam, o sülh kəsişməsindən bağlı. Deməli, Ermənistan deyir ki, dəmir yolu Mehridən keçsin, həmin o 43 kilometrli ərazidən. Avtomobil yolu deyir, Karnizordan keçsin, dağlıq ərazidən, haradasa 1200 metrə yaxın dənizdən dəniz səviyyəsindən yuxarı. Dağlıq ərazi Ermənistanın içərilərinə doğru getməyə, üstəlik Qarabağdan köçənlərin bir hissəsi orada yerləşir. Və üstəlik əlavə edirlər bizimkilər. Siz nəyə görə tələb edirsiniz ki, FSB-nin sərhəd xidməti orada olmalıdır? Biz niyə Rus üçün çalışmalıyıq? Biz Rus üçün çalışmırıq. Biz ermənilərin terrorist xarakterini bilirik. Və bilirik ki, oradan Naxçıvanlı hər hansı bir ailə o dağlıq dolaylardan, ürək rahatçılığından gələ bilməz. Nəyə görə avtomobil yolu oradan olmalıdır, əgər sərhəddən bunu eləmək mümkündürsə, həmin o 43 kilometrli ərazidən? Yəni, bunu erməni deyəndə tutaq ki, başa düşmək olardı, öz istədiyini eləmək istəyir. Ancaq Azərbaycanlı deyəndə ki, niyə Rus durmalı oldu? Bir müddət dursun da düşmənçilik ən azı azalana qədər bir müddət Rus dursun və buna Paşinyan qol da çəkib. Yəni, burada onların müdafiə olunacaq bir tərəfi yoxdur, yoxdur. Ancaq müdafiə eləyirik. İstənilən Azərbaycanlının ən böyük arzusudur ki, sadəcə maşınına otursun və Naxçıvana gedə bilsin. İstənilən Azərbaycanlı, yəni mənim də, sizin də əminəm, yəni hər kəsin ürəyindəki ən böyük arzulardan biridir. Və mənim yadım bir şəkil lətifəsi var idi məşhur. Bir şəkili avtobusa minir, gəlir Bakıya, 5 manata şəhərlər arası. Taksidə soruşanda ki, bəs filan yerə neçəyə gedirsin, taksi deyir 5 manata. Şəkili soruşur ki, bu necə olur? Şəkidən Bakıya 5 manata, Bakıdan Bakıya da 5 manata. İndi doğrudan bu necə ola bilər ki, Azərbaycana erməni tutaq ki, Çinə gedəndə, erməni Orta Asiyaya gedəndə də gömrük tarifləri, gömrük haqqı ödəsin. Azərbaycanlı Azərbaycana gedəndə də Ermənistan gömrüyündən keçsin. Yoxlamadan keçsin. Yoxlamadan keçsin. Bu necə ola bilər? Doğrudan da bu ağlasığan deyil axı və Azərbaycan özünün qalib haqqını bu məsələdə axıra qədər tələb eləməlidir. Hər bir Azərbaycanın əksin olmalıdır. Dövlət desə ki, dövlət durub desə ki, eybi yox da biz bu məsələdə güzəştə gedirik, hə, Zəngəzur dəhlizi olmasın, eybi yox, Ermənistandan keçəndə qoy onların sərhədçisi bizim avtomobilləri, vətəndaşı yoxlasınlar. Dövlət bunu desə, siyasətçi etiraz eləməlidir ki, siz nə danışırsınız? Biz Azərbaycandan Azərbaycana keçmək üçün niyə məni erməni sərhədçisi yoxlamalıdır? Bu nə məntiqdir? Bu nə danışır? Yaxud yolda niyə erməni durmalıdır? Niyə durmalıdır? Onların terrora nə qədər meyilli olduğunu bildiyimiz halda. Hə. Bizdə isə əksinədir. Dövlət deyir ki, belə olmalı deyil. Biz Azərbaycandan Naxçıvana, yəni Azərbaycandan Azərbaycana keçəndə heç bir erməni, heç bir Azərbaycanlını yoxlamalı deyil. Sizin o adını çəkdiyiniz güya dırnaq arası müxalifətçilər deyirlər ki, yox, niyə siz belə deyirsiniz? Mənə doğrudan çatmır. Yəni, bu, nə sindromdur, bunların başı nə ilə işləyir, öz partiyalarında onlar nə ilə nəfəs alırlar, nə, onlara, yaxşı tutaq ki, bunları qoyduq qırağı, onlara tezisləri yazıb göndərənlər, o xaricdəki mərkəzlər, onlar heç mi Azərbaycan xalqının arzularını, düşüncə tərzini, nə istədiyini bilmir. Heç olmasa, buradakı bu agentlərinizə tezis yazıb göndərirsiniz, yaxşı başa düşdü, işi belə qurmuşsunuz. Heç olmasa eləsin yazın ki, xalqda nifrət oyatmasın da. Yəni, bu məsələdə özlərinə bir ağıllı başda konsultant tapsınlar heç olmasa. Kim bilməsə də xaricdə bunları bilməlidirlər. Görünür, onlarda da vəziyyət bərbaddır. Yəqin ki, hə. Ola bilməlidirlər ki, siyasətçi təkcə xarici maraqları gözləməməlidir. El eləməlidir ki, onun nüfuzu olsun. Onlar, xalq inansın ona. Onlar buradakı agentlərini bu yoluna məhv eləyirlər. Bu cürə tezislər, danışmaq üçün bu cürə onlara tapşırıqlar göndərməklə bunları məhv eləyirlər. Başa düşmürlər ki, sabah artıq bunları hamı vətən xaini kimi tanıyacaq və ümumiyyətlə sözlərinin çəkisi qalmayacaq. Yaxşı, tutaq ki, onlar başa düşmədilər. Yəqin xaricdəki o mərkəzlərdə yeni kadrlar gəlib, reallığı bilmirlər, biraz başqa cür hələ çox havalıdırlar. Axı, bunların özlərinin özlərinə yazığı gəlməlidir. Əhli Kərimlinin və ətrafında onu kimi
özünü siyasetçi deyə təqdim eləyənlərin özlərinə yazığı gəlməlidir ki, biz özümüzü məhv eləyirik. Tamam, xaricdəki pulunu verir, tezisini göndərir. Mənim taleyimlə o maraqlanmır, mənim siyasetçi taleyimlə. Mən özümü məhv eləyirəm, öz qəbrimi özüm qazıram. Heç olmasa bunlar düşünsünlər. Amma görünür, onlar da bunu düşünə bilməyəcək qədər əl qolları bağlıdır.